Esselamu Aleyküm əziz Barakı Şərəz evinin izləyiciləri. Dükanımızda olan bəzi məhsulların qiyməti sizə bahalı görsənə bilər. Bu belə deyil. Sadəcə məhsullar fərqli, qiymətlər fərqli ola bilər. Bu da məhsulların bir-birindən kalibr və keyfiyyətinə görə fərqlənməsinə görə ola bilər. Misal olaraq, eyni qozun qiyməti bizdə 16.90-a, başqa yerdə 16-ya ola bilər. Bu qozun iriliyi və keyfiyyəti o birisindən gözəl ola bilər. Ona görə qiymətdə belə fərq ola bilər. Və beləcə digərlərinin də qiymətində belə fərq ola bilər. Amma eyni keyfiyyətli, eyni kalibrli, eyni böyüklükdə, eyni ölçüdə, eyni keyfiyyətdə olan bu mal başqa yerdə bu qiymətə tapa bilməzsiniz. Bu qiymət yalnız bizdədir, yalnız bizdə ucuzdur. Başqa dükanlarda eyni keyfiyyətdə, eyni kalibrdə olan mallar daha baha olur.